Hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Bir dənə də belə mənzil təqdim eləyim. Pol hissəsindən başladıq çəkilişimizə. Biraz qaranlıqdır. Sağda sanitar qovşağıdır, solda da ayaq yolusudur. Родной 2 otaqdır, yəni buranı 3 otaq da eləyə bilərsiniz. Bura mətbəx üçün ayrılmış yerdir. Kvadrat metrəsi 1300 manatdandır dostlar. Yəni bax burada belə deyək də, bu 14 mərtəbəli binanın 10-cu mərtəbəsidir. 9-cu mərtəbədə 95 kvadratımız var. 5-ci mərtəbədə belə deyək 70 kvadrat metrəmiz var. Yəni burada mənzillərimiz çoxdur. Gəlin, sənədlər də qaydasındadır, hamısı həll olunubdur. Birbaşa alqı-satqı ilə keçəcək aduza. Sənəd müqavilədir, onu da deyək. Düz icra hakimiyyətinin yanındadır da. Bax bu bina düz icra hakimiyyətinin yanında olan binadır. İcra hakimiyyəti qalır sağda. Bax bu məscidimizi görürsüz, 4 saylı məktəb. Yola da yaxındır, əla bir ərazidədir. Güləş məktəbinin yanındadır. İndi tanıyanlar bilir. Gəlin baxın, 1300 manat start qiyməti. Yəni real alıcıya yerində endirim olacaq. 105 kvadrat, 108 kvadrat, 95 kvadrat və 70 kvadrat. Bax, bu mənzillərimiz var. Əlaqə nömrəsi profildədir. Kim alsa Allah xeyrin versin, hər kəsin evi olsun. Hələlik bu qədər. Sağ olun.